Doktor, bəs bu ayaq ağrıları, ayağınız ağrımır Elvis müəllim? Hərdən ağrıyır. Sağ ayağım dizdən. Sağ ayağınız dizdən. Hə. Neçə müddətdə ağrıyır? Valla bir neçə ildir hərdən ağrı istəyirəm, amma keçib gedir. Keçib gedir. İdman edirsən səhərlər? Yüngül var ki, əvvəllər yaşlı gəzinti həmişə səhər, axşam gəzinti oluram. Hər gün gözəl. tamam. Günün birinci yarısı, gün ikinci yarısı. Gözəl. Gündə bir 4-5 kilometr gəzirəm. Mən indi ayaq ağrıları üçün deyim. Həm də Nazlının anasının Anası dabanlarında. üçün də deyirəm, xalası üçün də deyirəm, qonşuları üçün də deyirəm, hamı üçün deyirəm. Ayağınızda yanaşı olaraq ayaq ağrısından əlavə sizə bir məsləhət də verəcəm ki, həm də ayağında çoxlu göbələk olan adamlar var dırnağında, ayaq barmaqlarında. Onlara da fayda verəcək, o ayaq altındakı ağrıya da fayda verəcək. Götürürsünüz soda, qaşıqla atırsınız, ayağınızı qoyursunuz bir qaba, vannaya, barmaqlarınızın üstünə atırsınız toz halında soda. Sonra onun üzərinə atırsınız, süzürsünüz, tökürsünüz alma sirkəsi. Onlar reaksiya girir və dırnaqdakı göbələyi məhv edir. Ondan başqa ayağı yumşaldır. Onun üzərinə əlavə edirsiniz su. Adi su, qaynamış su. Su əlavə edirsiniz, onlar qarışır, ayağın altını yumşaldır və ağrıları götürür. Göbələyi müalicə edir. Əgər görsəniz ki, artıq ayaq altında döymə, yəni mazol rus dilində yaranıbsa, siz onu aptekdən adi mazol plaster olur. Onu yapışdırmaqla bəzən o mazolu çıxardır. Bəzən çıxarda bilir. Çıxarda bilməyəndə soğanı dairəvi doğrayırsınız, yəni o başını bu başını nazik hala salırsınız, ayağınızın altına həmin yerə bağlayırsınız. Və çıxardır. Axşam yatanda. Çıxarda da bilir, iltihabını götürür, ağrısını götürə də bilir. Çox gözəl nəticələr verir Samir bəy. Bundan başqa, görsəniz bunun gücü çatmadı, turpu keçirirsiniz turkeşdə, balla qatırsınız, bağlayırsınız həmin nahiyyə. Bunun da gücü çatmasa, sidiyinizi yığırsınız, bugünkü sidiyinizi, həyat suyunuzu, sabah onu balla da isidirsiniz, sabahkini bir su günə, bir gün daha bir su günə, ayağınızı salırsınız içərisinə, həm göbələyə xeyir edir, həm mazola xeyir edir, həm duza xeyir edir. Yəni, insanın öz sidiyindən, həyat suyundan güclü müalicə yoxdur. Çox təəssüf olsun ki, bugün şəkər xəstələri dayanmadan onu qəbul edirlər, içirlər. Çox biabırçı bir vəziyyətdir. Nə içirlər? Öz sidiklərini, Niyə içirlər? həyat sularını, kömək şəkəri salmaq üçün də. Bəs niyə deyirəm ki, düzgün olmayan içirlər? Sən sidiyin öz həyat suyunu elə salmalısan, onun nə iyisi olsun, nə qoxusu olsun, nə dadı olsun. Bu qidaya bağlı. Olsun, bəli. Samir doktor dedi. Bulaq suyuna bənzəsin. Ona bənzətmək üçün aclıq fonunda içirsən, yumurtanı, zülalları, əti, yağı çıxardırsan qidadan, olur öz sidiyinin nə iyi olur, nə qoxusu olur, nə dadı olur, bulaq suyu və effekti də daha güclü olur.